Deməli, nə oldu, nə baş verdi? Yazdılar ki, ay Telli xanım, ay Telli xanım, deyirlər, bəs sən nişanın nə vaxtı? O yağmasa gələn bazar, eşdə işte də yağır. Al, al mikrofonu. Yox, sən deyirlər ki, tez ol, elçi düşüb sənə. Hə, sən Allah. Deyir, özlə xoş gedən xanım, nişan qoyda. Burada olmalıdır. Ha, can, çox sağ ol, eşitdim ki, hamıya qızıl verirsən, xeyri ola. Mən eşitdim, eşitdim. Az gəlmişəm ki. Qızıl, abbacı, qızıl sənə qurbandı, bir telinə qurbandı. Əvvəlcə, qoy salamlayın bütün hər kəsi. Sizləri salamlayıram, Nüşabə xanım, bütün sənətçilərimizi, Göhər xanım. Bax, qız Elnarə xanım, Gözəl xanım, hər birinizi öpürəm, bağrıma basıram. Fatıma xanım, Cığatil xanım və... Deyirəm ki, qaynana yaman deyir. Demək ki, gəlin qaynana yanda. Qaynanan da belə-belə naz deyir. Hə, bura baxın, gözü üzüyümdə qalır. Ay, bacı, gözü üzüyümdə qalır. Ülviyə. Ülviyə xanım. Bəli, bəli, hamısını, hamısını öpürəm, bağrıma basıram. Ay, bacı, mən sənə söz verirəm. Sənin nişanın olacaq. İki qat bahasını alacaq. Hamısını demişəm, öpürəm. Bir dənə su gətirir. Hərkəsi salamlayıram. Doğuş bəy, sizi salamlayıram. Bu gözəl qonaqlarımızı, muzikantlarımızı salamlayıram. Deyirəm ki, Allah o qədər içəri girdim. Bəlkə buradan heç getmişik biz. Axşama qədər burada. Axşama qədər burada. Tez bir dənə xəngəl hazırlayır bizə. Xəngəl, hə. Nişanlı xəngəl görmüşdünüz. Aşı da yeyəcək. Evi yoxdur, mən hazırlayacağam. Xəngəli hazırlayın, tez, tez, tez. Deyirəm ki, bəyimizlə gəlimiz xoşbəxt olsun. İcazə verin, üzüyü taxaq. Allahın nə gözəl əməlləri varsa, bəyimizlə gəlinimizə qismət olsun. Çox sağ ol, xoş gedəm xanım. Məni də dəvət etdiyin üçün. Deyirəm ki, su içməyə gələn qız, iç halal xoşun olsun. Burada növbə sənindir, keç halal xoşun olsun. Su varsa içməlisən, yarını seçməlisən, bir qəlbə köçməlisən, köç. Halal xoşun olsun. Allah xoşbəxt eləsin. Xoşa qarısınlar. Oğullu qızlı, nəvəli nəticəli. Şəxsən bizim kənddə deyirlər, itib şihli, tüyüqlü cücəli olsun. Və salam, digeç deməli, zəng gəldi Telli xanıma, elçi düşüblər, amma bir dənə şərt var. Nişan xoş gedəmlə doğuşun evində olacaq. Razısınız? Mikrofonu götür. Elə olmasa biz razı deyilik. Nişan burada olacaq. Bəli, və salam. Bunun özü gözündə Elnara xanım, üzükdə qalıb gözü. Bunun iki qat artığını da alacağım ona, söz verirəm onun nişanında. Kimə bağışlayıb burada üzüyü? Üzüyü kimə bağışlayıb? Kimə bağışlayıb? Birinci kimə bağışlayıb? Ağaz deyir, bir dəyə. Bu dəyə gəldi, xoş gedən Baxış Əliyevanın Instagram səhifəsində kim ən gözəl sözü yazacaq bəylə gəlinə ona? Mən yazdım. Telli. Bir dəqiqə Telli, belə o kino deyil, ağaz bir dənə hədə girəm, onun ikisini alsınlar səhər üçün də. İstəmirsən? Ağaz bir dənə hədə girəm. Ayvalı tamaşaçılarımızı salamlayıram. Çox sağ olun, var olun. Çox sağ olun. İlk dəfə sizin proqramımıza çıxış edirik. Hər zamanda burada olun. Var olun. Və demək istəyirəm ki, onda sırayla gedəcəyik. Birinci Telli xanım, sonra mən. Narahat olma, sənə bir məşhurun tanıyır özlə Fatma xanım, oğlu. Elçi düşübdür. Onu mən gələn efirdə açıqlayacaq. Fatma xanım da adını bilir. Aç da bu məsələləri aç.